Hürmetli Büyük Azerbaycan İstifadeçileri, her birinizi hoş gördük. Bugünlerimiz sizi yeni bir resto tanış edecek. Bu todaysmeet.com sitedir. Site'ten siz müzakereler teşkil etmek için sınıf dahili veya da sınıfta olmayan yani dersten sonra şagirdler arasında müzakereler teşkil etmek için istifade edebilirsiniz. Create an account düğmesine tıkmakla siz site'te kaydiyattan geçebilirsiniz. Bunun için e-mailinizi, daha sonra pasportunuzu, doğum tarihinizi kayıt edersiniz ve lisenziyle razılaştıktan sonra Create My Account düğmesine kliklersiniz. Bu zaman site tarafından sizin e-mailinize mektup gönderilecek. Hemen mektubu tasdiklemekle siz artık site kaydiyattan geçmiş olursunuz. Ben evvelceden kaydiyattan geçtiğim için özel mailimden istifade edeceğim. Hal-hazırda ben site'e dahil oldum. Site'te siz otaklar şeklinde müzakere otakları teşkil edersiniz ve otağınızı adlandırırsınız. Mesela ben Computer adında bir otak yarattım ve otağın hansı müddətdə açıq olacağını siz seçirsiniz. Bu bir saatdan bir ilə qədər arta bilər. Məsələn, bir həftə otaq açıq olacaq. Və otağa kimlər qoşula bilər? Qeydiyyatlı istifadəçilər, istənilən hər kəs. Bundan sonra siz Open My Room düyməsinə klikləməklə öz otağınıza artıq başlada bilərsiniz. İlk növbədə siz öz nickinizi daxil edirsiniz. Mən bura öz adımda daxil edə bilərəm və yaxud da sadəcə müəllim adında daxil edə bilərəm. Join düyməsinə klikləyirəm və müzakirəni başladıram. Salam. Müzakirə zamanı. Hörmətlə yanaşın. İlk mesajı göndərdim və bundan sonra biz başlayırıq artıq müzakirəyə. Müzakirəyə siz şagirdlərinizi necə dəvət edəcəksiniz? Bunun üçün sadəcə olaraq ekranın yuxarı hissəsində olan ünvan çubuğundakı linki kopyalayıb şagirdlərinizi e-mail yolu ilə göndərməyiniz kifayət edəcək. Diqqətinizə görə öz təşəkkürümü bildirirəm. Çox sağ olun.